Əziz dostlar, sizi Kaşdan salamlayıram. Hər vaxtınız xeyir olsun. Artıq Antalya'nın bir ilçəsi olan Kaş ilçəsinə gəldik, çatdıq. Yol boyu gözəl çimərliklər çəkmişəm. Hamısına baxarsınız, Kaputaş plajı məşhurdur, oranı görəcəksiniz. Hal-hazırda isə Kaşın mərkəzindəyəm, sahil limandayam. Burada gəzinti gəmilərinin, yax turların bilet satış məntəqələridir. Kaş limanıdır və bu tərəfdə Kaşın mərkəzi küçələri, restoranları, kafeləri. Kaş dağlıq ərazidə yerləşdiyi üçün, dağın ətəyində yerləşdiyi üçün küçələrin çoxusu üzü yuxarı doğru qalxır. Baxın, oradan, buradan. Burada çoxlu restoranlar var. Kumrucu, İso, İzmirə məxsus olan İzmir kumrusu Kaşda da var. Və gözəl şirin rəngbərəng masaları olan bir restoran, Mavi adlanır. Bəli, Kaş çox qəşəngdir, çox mənzərəli, dağ və dəniz tam arasında yerləşən, yuxarıda çoxlu yenə də villalar var. Burada isə Atatürk'ün böyük heykəli qoyulub, tam Kaşın mərkəzində. Marina Restoran Kafe. Ticaret Bakanlığı Gümrük Müdürlüyünün binası. Köhnə binalar, kaşık mantı, dondurmaya, her şey var burada. Her şey var. Kaş çok güzeldi. Tarihi bir yerdi hem de. Yukarıları bir görseniz necə güzeldi. Villalar, həyat evlərindən ibarət əsasən. Orada daha bir abidə var və konsert meydanı hazırlanır. Solo konsert olacaq. Burada isə balaca bir park var. Çox sərindir bura. Kaşın küçələrinə baxmağa davam edirik. Saat hardasa 3-ə qalır 20 dəqiqə. Bizim növbəti dayanacağımız inşallah Antalya'nın digər populyar və məşhur ilçəsi olan Kemer'dir. Kemərə gedəcəyik. Kemərdə bir gün qalmağı düşünürük və oradan da sizə gözəl videolar paylaşarıq. İnşallah. Kemərin Kaşın da küçələri çox səliqəli və təmizdir. İlk öncə adam nəyə fikir verir? Küçələrin təmizliyinə bu diqqəti cəlb edir. Sonra isə digər şeylərə nəzər yetirirsən. Burada da çoxlu turistlər gözümə dəyir, hər yerdə turistlər var. Daha bir açıq hava restoran, park, hündür palma ağaçları. Lap yuxarıda Türkiyənin bayrağı vurulub, asılıb. Onu sizə yaxınlaşdırıb göstərmək istəyirəm. Baxın, Türkiyənin qırmızı ay ulduzlu bayrağı dalğalanır. Gözəl görüntülərdir. Suriyaman gəl, qalq. Bəli, əziz dostlar, biz Türkiyədə yaşayırıq, Alanya'da, Türkiyəni çox sevirik və Türkiyənin bu gözəlliklərini, sonsuz tükənməyən gözəl yerlərini, yəni bitmək bilməyən gözəl yerlərini sizə göstəririk. Siz də yolunuz düşəndə, bəlkə bilmirsiniz, tanımırsınız, bu yerləri görəcəksiniz və tanıyacaqsınız. Burada suvenir mağazası var. Yemen kahvesi bütün şehirlerde var. Ve tam bir burada da kavşak değiller, yani kuruk ora çıkacağız şimdi. Oradan etrafa bakak. Ora kamyonet boşaldı mı? Kaşta böyle en çok valih eden elbette ki çimərliklər oldu. Yol boyu gördüğüm masmavi çimərliklər. Yani adamı heyran eləyə bilməz. Çox təmiz suları var. Hamı bizə əl eləyir. Baxın. Burada dayanacaq var. Küçələr qəşəng səliqəli düzəldilib. Burada isə bələdə ilk göründü minare Mehmet və 1955-ci ildə inşa edilmiş bir camidir. Mərkəz Süleyman Çavuş Camisi.
1955, orada isə 32 yazır. Balaca bir cami, məscid olsa da tam Qaşın düz mərkəzində yerləşir. Buradan da yuxarı doğru restoranlar, kafeler, banklar, insanlara lazım olan devlet obyektleri ve mağazalar yerleşir. Bəli, əziz dostlar. Bu da Qaşın mərkəzi hissəsi. Qaşda gəziləcək yerlər çox var. Biz isə burada geçici olduğumuza görə bəlkə gələcəkdə inşallah gəlib 1-2 gün qalıb onları hamısını sizə göstərərik. Bugün keçici olduğumuza görə Qaşın mərkəzi ilə kifayətlənirik. İnşallah kəmər videomuzda görüşənə dək sağ olun, var olun.